Bu mənim Şuşaya ilk səfərim idi. Hər zaman buranın ecazkar bir qüvvəyə malik olduğunu deyirdilər. Yəni bir gələn bir daha gəlmək istəyər. Deyildiyi qədər də varmış. Büllur kimi saf havası, qədim dar küçələri, dağlarla əhatə olunmuş cıdır düzü bu məkanı sanki nağıllar aləminə çevirir. 28 il düşmən tapdağında olan mədəniyyət paytaxtımız Şuşanın hər daşı sanki buranın tarixən Azərbaycana məxsus olduğunu hayqırır. Təsadüfi deyil ki, Prezident İlham Əliyev də hələ müharibənin gedişində Şuşasız bizim işimiz yarımçıq olardı, demişdi. İşğal edilmiş torpaqların hər bir qarışı bizim üçün doğmadır, əzizdir. Hər bir şəhəri və mənim üçün hər bir köyün dəyəri, qiyməti o biri köylə müqayisədə, o biri şəhərlə müqayisədə eyni də bərabərdir. Ancaq siz də yaxşı bilirsiniz ki, Şuşanın Azərbaycan xalqının qəlbində xüsusi yeri var. Bu bizim tarixi şəhərimizdir, qədim mədəniyyət ocağıdır. Şuşa Azərbaycan xalqına bir çox istedadlı, dahi şəxslər bəxş edibdir. Və əlbəttə ki, Şuşasız bizim işimiz yarımçıq olar. Şuşanın azad olunması da elə nağla bənzər bir əməliyyatla həyata keçdi. O əməliyyatla ki, hələ də dünyanın hərb mütəxəssisləri bunu öyrənməyə çalışırlar. Amma onlar bir şeyi dərk etməlidirlər ki, bu yalnız taktika ilə deyil, həm də ürəklə, sərhədsiz istəklə mümkün olub. Özünüz də görürsünüz ki, bu qayalar necə sərt qayalardır. Relief ona imkan verir ki, bu şəhəri əldə saxlamaq düşmən tərəfindən necə asandıydı. Ancaq buna baxmayaraq biz haqq yolundaydıq. Biz öz doğma, dədə-baba torpaqlarımızı, öz ərazi bütövlüyümüzün bərpa edilməsi bizə ona imkan verirdi ki, öz cəsarətimiz hesabına, ürəyimiz səsinə qulaq qasaraq bu müharibədə rəşadət göstərdik və erməni silahlı qüvvələri də, özləri də çaşqınlıq içərisində qaldı ki, biz bu şəhəri necə düşmən tapdağı altından azad etdik. Bizim xüsusi təlim görmüş hərbi qulluqçularımız, Azərbaycan ordusunun rəşadətli hərbi qulluqçuları bu qayalardan, bu sərt qayaları kəndirlər hesabına, müəyyən dırnaqları hesabına buralara gəldi çıxdı və erməni ordusu necə deyərlər, onlar şok içərisində qaldılar ki, biz bu şəhərə necə daxil olduq. Və özləri də Cənab Ali Başkomandanın dediyi kimi, onlar məcbur oldular ki, bu kapitulyasiya aktına imza atmaqla bizim qələbəmizi rəsmiləşdirdilər. Bugün Şuşaya onun əzəli sakinləri qayıdır. Onlardan biri də əslən Şuşadan olan alim Elçin Əhmədovdur. O əlində şəhərin əski görüntüləri ilə gəzərək yerli və xarici jurnalistlərə məlumatlar verir. Bizim Şuşada 2 əsrlik evimiz mövcud olubdur. Ermənilər bütün Şuşadakı Azərbaycanlara məxsus olan maddi mədəniyyət nümunələrini, tarix abidələrimizi, məscidlərimizi hamısını dağıdıblar, yandırıblar, talayıblar, erməniləşdirməyə cəhd göstəriblər, amma ona nail ola bilmədilər. Əgər Şuşa doğrudan da ermənilərin şəhəri olmuş olsaydı, bunu Ali Başkomandan deyir hər zaman ki, onlar bu şəhəri qurardılar, tikərdilər, dünyaya bir erməni şəhəri kimi təqdim edərdilər. Onlar bunu edə bilmədilər. Çünki bu torpaqda, Qarabağda, xüsusilə də Şuşada ermənilər yaşamayıblar. Onlar bura sonradan köçürülüblər. Və xüsusilə də Şuşada hər zaman azərbaycanlılar yaşayıb, yaradıb, Pənahəli xanın qurduğu bir Şuşa qalasıdır bura. Bugünləri biz Ali Başkomandanın rəhbəriyyə altında azad edilmiş, yəni qəhrəman, rəşadətli ordumuzun azad etdiyi, bax bu şəhərə, mən doğma şəhərə 2-ci dəfədir qayıdıram, 2-ci dəfədir gəlirəm və sevinə-sevinə gəlirəm. Amma bircə onu bilirəm ki, bu şəhəri o əsgərlərimiz, o Azərbaycan ordusu öz qanı bahasına, canı bahasına, bax bu gördüyünüz yüksəkliklərdən, 1500 metr üstünlükdə olan qayalardan qalxaraq, ağır artilleriyadan istifadə etmədən və dünyaya sübut etdilər ki, bu torpaq həqiqətən də Azərbaycanlara məxsusdur və dünyaya 21-ci əsrin müharibə nümunəsini nümayiş etdilər. 28 il düşmən tapdağında olan şəhərin tarixi məkanları, maddi mədəniyyət nümunələri dağıdılıb, bəziləri isə hətta yer üzündən silinib. Amma Şuşalılar ümidlidir. Onlar doğma şəhərinin əvvəlki görkəminə qayıdacağına inanırlar. Çünki Ali Başkomandan söz verib. Əziz Şuşa, sən azadsan. Əziz Şuşa,
biz qayıtmışıq. Əziz Şuşa, biz səni dirçəldəcəyik. Şuşa bizimdir. Qarabağ bizimdir. Qarabağ Azərbaycandır. Şuşa, baş əymədin, əymədim, bəli. Yəqin ki, dahi Səməd Vurğun Vaqifin bərpa olunan məqbərəsini görsəydi, bu misraları yazardı. Şuşanın qapılarını düşməni xar edən bülbül səsi ilə, Üzeyrin musiqi açarı ilə açmaq ayrı həzdir. Sinəsi hərbə meydan olan Şuşa himnimizin süd anasıdır. 30 illik çarmıqdan xilas etdiyimiz İsa bulağıdır Şuşa. Mənə elə gəlir ki, dünyada qələbəyə heykəl qoyulsaydı, o ilə Şuşa kimi görünərdi.